Sizlərə gecə ilə Xırdalan şəhərinin mərkəzində Heydər Əliyev parkının yanında 110 kvadrat kubcalı, yarı əşyalı bir dənə mənzil çəkib təqdim edirəm. Mərtəbə bilirsiniz neçə? İkinci mərtəbə. Xırdalanda Heydər Əliyev parkının yanında baxın. Əsas giriş hissəsidir, səliqəli tavan yığılıb, dəhliz hissəsidir, sanitar qovşağıdır, bütün aksesuarları quraşdırılıb, istilik sistemi kombidir. Nəzərinizi çatdırın, baxın, yerlər səliqəli, parket yığılıb. Bu hissədə yerləşir belə geniş və böyük yataq otağı. Yataq otağından balkona çıxmaq üçün yer nəzərdə tutulub. Yataq otağından baxışı öz həyətinə doğrudur. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Mərkəzdə belə gözəl ev axtaranlar ekrana yaxın əyləşsin. Baxın, bu hissədə yerləşir evin. Belə geniş və səliqəli qonaq otağı. Həqiqətən çox geniş bir qonaq otağı var. Bu hissədə yerləşir bir dənə geniş yataq otağı. Həqiqətən otaqların ölçüsü çox genişdir. Yəni gəlib yerində də baxa bilərsiniz. Baxın, pəncərəsi prospekt yoluna doğru baxır. Heydər Əliyev parkının tam yanı. Xırdalanın mərkəzi kubcalıdır. Keçək indi isə mətbəxə doğru.